ABŞ'ın New York şəhəri 5 rayondan ibarətdir. Manhattan, Bronx, Queens, Staten Island və Brooklyn. New York şəhəri əsasən əzəmətli binaları, səsküylü həyat tərzi ilə tanınır. Ancaq əslində bu əzəmətli binaların böyük əksəriyyəti və qeyri-adi əyləncənin çoxu Manhattan rayonundadır. Burada New York'dur. Rus məhəlləsi kimi tanınan Brooklyn. Gördüyünüz bu üzərindən qatarlar keçən qaranlıq məhəllə New York'un Rus məhəlləsi kimi tanınsa da, burada keçmiş Sovet Respublikalarından, hətta Türkiyədən bir çox insan yaşayır və burada fəaliyyət göstərir. Xüsusilə də Brooklyn'in Brighton küçəsində gəzərkən insan özünü Amerikadakı kimi hiss etmir. Küçədə rus dilində yerləşdirilmiş böyük afişa və reklamlar sakinləri rəqs məktəblərinə, dükanlar və restoranlara dəvət edir. Brooklyn'dəki binalar keçmiş sovet binalara kimi daha sadə quruluşa malikdir. Sakinlərin davranışları da Amerikalılardan xeyli fərqlidir. Belə ki, Amerika məhəllələrindən fərqli olaraq, burada üzündə təbəssüm olan insanlara az-az rast gəlmək olur. Nədənsə yaxınlaşdığımız insanlar kamera qarşısında özlərini təqdim etməkdən də çəkinir. Adını açıqlamayan bu rus xanım səyyar satıcılıqla məşğuldur. Damaşniya Kuxniya adı altında şirniyyatlar satan xanım Amerikaya 4 ildir köçdüyünü və burada yaşamağın çətin olmadığını deyir. O, yaşadığı məhəllənin Rus rayonu adlandırılmasına etiraz edir. Nə üçün Rus rayonu? Burada bütün millətlər yaşayır, burada bütün ölkələrdən insanlar var. Satıcı xanımın bu sözləri məhəllədə azərbaycanlı tapmaq ümidimizi daha da artırır və ilk daxil olduğumuz mağazada maraqlı mənzərə ilə qarşılaşırıq. Abi, sən qaçaq. Daxil olduğumuz telefon mağazası Yusif Salmanovun oğluna məxsusdur. O, Azərbaycandan 11 ildir çıxdığını və Brooklyn'də məskunlaşdığını deyir. Yusif Salmanovun sözlərinə görə, azərbaycanlar Brooklyn'də çoxsaylı bizneslərə malikdir. Bir dənə deyil, çoxdur. Deyiz, böyüz, avaşına, orada da bakillər işləyir. Sahibkar deyir ki, Amerikada biznes sahibi olmaq çox asandı. Buna səbəb kimi o, gəlirlərin və çıxarların aşkar olduğunu bildirir. New York sakini Azərbaycandakı şəraitlə fərqi belə ifadə edir. Böyük fərq. Burada bir nəfər adam sənə yaxın gəlmir. Azərbaycanda hər gələn gedən elə göstərirdi pagonayı. Yusif Salmanovun üzbəyüz küçədə göstərdiyi mağazadakı azərbaycanlı sahibkar isə ümumiyyətlə kamera qarşısına çıxmaqdan imtina etdi. Brighton məhəlləsində yaşayan Gürcü Roman kitab satışı ilə məşğuldur. Digər həmkarlarının çoxu kimi o da kamera qarşısında danışmaqdan imtina etsə də səmimiyyətini gizlətmir. Roman azərbaycanlı olduğumu bilib, Bakı haqda xatirələrini bölüşür. O deyir ki, o zamanlar Bakı sovet şəhərləri arasında etnik baxımdan ən zəngin şəhərlərdən biri idi və o Bakını çox sevərdi. Türk mətbəxi də Brooklyn'də çox sevilir. Beyti Türk kebabı kafesi 3 ildir ki, fəaliyyət göstərir. Dönərçi Özgür Gökkaya deyir ki, Türk mətbəxini bura gətirən tələbatdır. Onun sözlərinə görə Brooklyn sakinləri də Türklər kimi ət yeməklərinə üstünlük verdiyindən dönər onların sevimli yeməklərindəndir. 10 ildir Amerikada yaşayan Özgür, iş qrafikinin ağır olduğunu deyir. Yenə Türkiyədəki gibi 12 saat çalışıyoruz burada. Durmaq yox. Sosial imkansızlıqlar oluyor tabi. New Yorkda Azərbaycan mətbəxini təmsil edən bir neçə restoran da fəaliyyət göstərir. Bu restoranlar barədə növbəti reportajımızda söhbət açacağıq. New York şəhərinin Brooklyn məhəlləsi yalnız qaranlıq küçələrdən ibarət deyil. Gördüyünüz bu, Atlantik okeanın sahilində yerləşən bu məhəllə həm də New York'un ən səfalı və ən gözəl yerlərindən biri kimi tanınır. New York'dan Emil Quliyev, Amerikanın səsi.